Son dövrlərin ən çox müzakirə olunan mövzusu pomidor niyə qızıl qiymətindədir? Bölgələrdə istehsalçılar deyirlər ki, əslində onlar məhsulu baha satmırlar, hətta yenə də öz xərclərini ödəyə bilmirlər. Bəs belə olan halda Bakı bazarlarında niyə pomidorun kilosu 5 manatdan aşağı deyil? Məsələni araşdırmışıq. Bir ay bundan qaba o pomidorlar indi o pomidorun qiyməti qalxıb 6 manat olub. O birisi pomidor 3 manat idi, qalxıb 5 manat. Son 10 gündə ölkənin daxili bazarlarında pomidorun kəskin bahalaşması müşahidə olunur. Əvvəllər kiloqramı 2-3 manat olan pomidor indi 5-10 manata satılır. Satıcılar deyirlər ki, əvvəlki illərdə payız fəslinin ilk günlərində pomidorun qiyməti heç vaxt belə baha olmayıb. 4 manata var, 3 manata 50 qəpiyə var, 5 manata var, 7 manata var. Maşit burdan da bahadır. Satıcılar pomidoru baha qiymətə aldıqlarını, üstünə cəmi 50 qəpik pul qoyduqlarını deyirlər. Bəs kəskin qiymət artımına səbəb nədir? Bölgələrdə pomidor istehsalı ilə məşğul olan fermerlər məhsullarını paytaxt bazarlarına daşıyan toptan satış mərkəzlərinə neçəyə satırlar? 50 qəpikdən 40 manat yarıma qədər. Kilosu. Bəli. Bizim pomidorlar Bakı bazarında 6 manatsa onu burada alıb satanlar biz aparıb bunu 1.50-yə satmalıyıq da deyir. 5 manatı alıb satan düşünür ki, ona 5 manat qalacaq deyə bir yeşikdə. Mən də il boyu əlləşib düşünürəm ki, mənə görəsən əkdiyim hər bir yeşikdən 1 manat qalacaqmı ya yox. Xaçmazda əkinçiliklə məşğul olanların sözlərinə görə pomidorun yetişdirilməsi çətin işdir. Aylarla əziyyət çəkirlər. Məhsulun yığımı, qablaşdırılması da böyük zəhmət tələb edir. Bundan başqa yanacaq, gübrə, toxum xərcləri də artıb. Bəzən isə suvarma problemi yaranır. Bütün bunlar da məhsulun qiymətini bahalaşdırır. 30-40 yeşik pomidor yığmaq üçün 8 nəfər fəhlə aparıb, öz ailəmdən də olsa, fərqi də yoxdur, başqası da olsa, bacım da olsa, mən onun 20 manatını verməliyəm işlətmək. Mart ayında durur bunun parniki, işçilik, bunun becərməsi, əkməyi, nə bilim, halağı, zadı, gəlirik keşiki 5 manat. İndi 20 manat, 22 manat keşiki. İndi gəlin kübrəyə neçə verir bizə? 97 manat amafos. Buyur, gəlin 97 manatı al, hektarını düşür 10 kisə. Belə deyək də, yaxşı becərtə bilsin. Gəlib hesablayanda vardır, kəndçiyə nə alır, heç nə. Fermerlər pomidorun bahalaşmasını həm də havaların qeyri-sabit keçməsi ilə əlaqələndirirlər. Güclü yağışlar nəticəsində əkin sahələrinə ziyan dəyib, məhsul azalıb. Bu da qiymətin qalxmasına gətirib çıxarıb. İndi də pomidorun axırıdır. Mən satmışam pomidorun yeşiyin. 20-30 kilonu satmışam mən 5 manata. İndi bir yeşik 30 kilo gəlir. 30 kilo mən verib bir daha 18-20 manata. Bu da heç mənim rasxodumu ödəmir. Mən bunu ildə mən nə çəkməliyəm? Bunu hələ cəmaat çəkməli verməliyəm. Mən kasıb adamam. Mən buyuna dolanım, mən bu çörəyim buyuna çıxır. İqtisadçı Fuad İbrahimli isə pomidorun bahalaşmasının mövsümlə əlaqədar olduğunu bildirir, qeyd edir ki, hər ilin bu vaxtı məhsul azaldığından qiymət nisbətən artır, amma hazırda şəbəkə marketlərdə müşahidə edilən bahalaşmaya ilk dəfə rast gəlinir. Bunun səbəbi ondan ibarət ola bilər ki, ucuz malın piştaxtalara, yəni pərakəndə satışa girişi və oradan da paylanması satışı müəyyən çətinliklərlə üzləşir ki, bu səbəbdən bu şəkildə anormal bahalaşma müşahidə olunur. Maraqlıdır ki, ötən illə müqayisədə pomidorun ixracında da artım yoxdur. Dövlət Gömrük Komitəsinin məlumatına əsasən bu ilin yanvar-avqust aylarında Azərbaycan 124,3 milyon dollar dəyərində 112.064 ton pomidor ixrac edib. Bu, ötən ilin eyni dövrü ilə müqayisədə həcm olaraq təxminən eynidir. Dəyər baxımından isə 10 milyon dollar azdır. Bir sözlə, pomidor ixracından gələn gəlirlər azalıb. Ekspert hesab edir ki, bunun səbəbi əsas ixrac bazarı olan Rusiyada məhsulun qiymətinin ucuzlaşması, eləcə də rəqabətin artmasıdır. Rusiya dövlətinin proqramı son zamanlar daxili istehsalın artırılması və xarici amildən asılılığın zəiflədilməsi proqramıdır. Yəni, bugün böyük bir bölgələrdə artıq pomidor istehsalı prosesi başlayıbdır. Digər tərəfdən də bizim sahibkarlar da riskləri dəyərləndirir. Çünki bilirsiniz ki, istər Rus rublun məzənnəsindəki olan hərəkəti və eyni zamanda da oradan dediyimiz məhsulun əvəzində dönərli valyuta formatında ölkəyə qaytarılması çətinliyini nəzərə alaraq bu amillər ikisi də bizim ixracımıza təsir edibdir.
Ekspertin sözlərinə görə bir müddət sonra istixana pomidorunun kütləvi şəkildə bazara çıxarılması ilə az da olsa ucuzlaşma müşahidə oluna bilər. Ülviyə Sabirqızı, Cəfər Talıb, Sənan Kərimli, Sərxan Mirzəyev, İqtisadi Zona.